Aksu iki nefer koronavirüsle bağlı karantinaya götürülüb. Bir Gazoxu Aza istinaden haber verir ki, Aksu rayonunun Padar kent sakini Umudov Əvəz Sabiroğlu bir müddət evvel hayat yoldaşını İran'a müalicəyə aparıb. Müalicədən qayıdarkən yoxlanış zamanı o ve hayat yoldaşı muayene məqsədilə karantina alınıb. Hazırda her iki şəxsin karantində saxlanıldığı deyilir. Hatırladık ki, Əvəz Umudov əvvəllər Padarkənd Bələdiyyəsinin sədri vəzifəsində çalışıb.